Xocalıda qalıqları aşkarlanan 7 nəfər torpağa tapşırıldı. Az sonra canlı bağlantı vasitəsilə Xocalıdan ən son məlumatları çatdıracağıq. Hər vaxtınız xeyir olsun, dəyərli izləyicilərimiz. Növbəti xəbər buraxılışı ilə studiyada Səbinə Qafarovadır. Əvvəlcə anonslara nəzər salaq. Hərbi əməliyyatlar və şəhidlər barədə saxta xəbərlər yayımlanır. Dövlət qurumları məsələni nəzarətə götürdü. Xocalıda qalıqları aşkarlanan 7 nəfərlə vida mərasimi keçirildi. Soyqırımı qurbanları doğma yurtlarında son mənzilə yola salındı. Türkiyədə daha bir tarixi gün yaşanır. Qardaş ölkədə bələdiyyə seçkiləri keçirilir. Anonslarımızı izlədik, indi isə daha ətraflı. Azərbaycanlılara qarşı soyqırımından 106 il ötür. Birinci vitse-prezident Mehriban Əliyeva sosial şəbəkə hesabında 131 mart Azərbaycanlıların soyqırımı günü ilə bağlı paylaşım edib. Soyqırımı qurbanlarının nurlu xatirəsini ehtiramla yad edirəm. Allah bütün şəhidlərimizə rəhmət eləsin deyə paylaşımda qeyd olunur. Xəbər verdiyimiz kimi Ermənistan Azərbaycanla şərti sərhədə qoşun yığmağa başlayıb. Bununla bağlı Müdafiə Nazirliyi də bəyanat yayıb və yarana biləcək gərginliyə görə qarşı tərəfə xəbərdarlıq edib. Son zamanlar Ermənistan-Azərbaycan şərti sərhədinin müxtəlif istiqamətlərində Ermənistan silahlı qüvvələrinin canlı qüvvəsi, zirehli texnikası, artilleriya qurğuları, habelə digər ağır ateş vasitələrinin cəmləşdirilməsi və qoşunların intensiv hərəkəti müşahidə olunur. Bu barədə Müdafiə Nazirliyindən bildirilib. Son vaxtlar Ermənistanda Azərbaycanı müharibə ilə hədələyən revanşist qüvvələrin daha da fəallaşması, ölkəmizə qarşı agresiv ritorikanın yüksək həddə çatması və təxribat cəhdlərinə hazırlıq məqsədi ilə informasiya məkanında vəziyyətin gərginləşməsinə xidmət edən təhrikçi məlumatların sayının artması özünü biruzə verir. Xəbərdarlıq edirik ki, Ermənistan Silahlı Qüvvələri tərəfindən Azərbaycana qarşı hər hansı hərbi təxribat cəhdi olarsa, onun qarşısı Azərbaycan ordusu tərəfindən qətiyyətlə alınacaq. Bir daha bəyan edirik ki, vəziyyətin gərginləşməsinə və baş verə biləcək hər hansı təxribata görə bütün məsuliyyət tamamilə Ermənistan və onun havadarlarının üzərinə düşəcək, deyə Müdafiə Nazirliyindən bildirilib. TikTok sosial şəbəkəsində hərbi əməliyyatlar və şəhidlərimiz barədə saxta xəbərlər yayanlar barədə tədbirlər görülür. Bununla bağlı Medianın İnkişafı Agentliyi və Xüsusi Rabitə və İnformasiya Təhlükəsizliyi Dövlət Xidmətinin açıqlamasında bildirilir. TikTok sosial şəbəkəsində açılmış hesablarda hərbi əməliyyatların başlaması və şəhidlərimizin olması barədə saxta xəbərlər yayılıb. Bəyan edirik ki, köhnə məlumatların manipulyasiyası nəticəsində hazırlanmış saxta xəbər heç bir reallığı əks etdirmir və ictimai rəyi çaşdırmağa yönəlmiş uğursuz cəhddir. Azərbaycan vətəndaşlarını, jurnalistləri, ictimai fəalları bu kimi hallara qarşı hər zaman prinsipiallıq nümayiş etdirməyə, saxta və yalan məlumatlara söykənən kampaniyaların qlobal səviyyədə vüsət aldığı bir şəraitdə sayıq olmağa səsləyirik. Qeyd olunan saxta xəbər və onun mənbəyi barədə müvafiq tədbirlərin görülməsi təmin edilməkdədir, deyə açıqlamada qeyd olunur. Ötən əsrin sonlarında xalqımız növbəti faciə ilə üzləşdi. Xocalı soyqırımı qan yaddaşımıza çevrildi. Həmin vaxt itkin düşən vətəndaşlarımızın taleyinə hələ indi-indi aydınlıq gəlir. Şəhər işğaldan azad edildikdən sonra aşkarlanan kütləvi məzarlıqdan qalıqları tapılan 7 nəfərlə Bərdədə vida mərasimi keçirilib. Xocalı şəhərinin mərkəzində aparılan qazıntı işləri zamanı kütləvi məzarlıqda qalıqları aşkarlanan və şəxsiyyətləri dəqiqləşdirilmiş 7 nəfərlə vida mərasimi keçirilib. Mərasim Bərdə rayonundakı məcburi köçkünlər üçün salınmış şəhərcikdə baş tutub. Vida mərasimində Xocalı soyqırımı qurbanlarının yaxınları, dövlət qurumlarının əməkdaşları və ictimaiyyət nümayəndələri iştirak ediblər. Bugün elə vəziyyətdir ki, bugünkü günümüzə şükür edirik ki, onların məzarları tapılıb, bugünkü günü bizə gəlibdir. Elə bir şəhid olduqları gündür. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Bunlar da onun içində. Mənim bacım da şəhid olub, qardaşım da şəhid olub. Hələ bacımın naxışı tapılmayıbdır.
Allah bugünkü günün birinde bana kismet eylesin, benim de bacımın nəqşi gəlsin, o da götürür. Bugünle belə gözümüz yolda kesildi. Bacısını xəstəsarım ki, ay Allah, benim kardeşimin elə bir sədasını eşidəydim. Bir mən də biləydim ki, mən də şəhid bacısıyam, ya tapılaydı, gözü yolda qalmışdı. Daha sonra kütləvi məzarlıqda qalıqları aşkarlanan və şəxsiyyətləri dəqiqləşdirilmiş 7 nəfər, Ağa Əli Əliyev, Süraya Əliyeva, Xəzər Səlimov, Tamilla Səlimova, Əli Cavadov, İsmail İsmailov və Şiraslan Nəcəfov Xocalı şəhərində salınmış şəhidlər xiyabanında dəfn ediləcək. Xocalıda qalıqları aşkarlanan soyqırım qurbanları doğma yurdlarında artıq torpağa tapşırılıb. Hazırda əməkdaşımız Vüsal Lalayev də oradadır. İndi onunla canlı bağlantı yaradırıq. Salam Vüsal, hər vaxtın xeyir olsun. Buyur, səni işidirik. Salam Səbinə, hər vaxtınız xeyir. Erməni, belə deyək, Qarabağ işğaldan azad olmandan sonra erməni cinayətinin üstü açılmaqda davam edir. Xocalıda da onların cinayətinin üstü açıldı. Belə ki, kütləvi məzarlıqda aşkar olunan qalıqlar aşkar olundu və onlardan artıq 9 nəfərin kimliyi məlum oldu və 1 nəfər Bakıda dəfn olundu. 7 nəfər isə elə Xocalı torpağında, Xocalı şəhərində yeni salınan şəhidlər xiyabanında dəfn olundu. 7 nəfər burada torpağa tapşırıldı və o 7 nəfərdən biri hər iki valideynini itirmiş şəxslərdən olan Nazim bəy yanımızdadır. O da bugün öz valideynlərini 32 ildən sonra torpağa tapşırdı. İstərdi bir ona yaxınlaşaq, ondan öz fikirlərini alaq. Nazim bəy, buyurun, siz də 32 ildən sonra valideynlərinizin belə deyim, qalıqlarını tapdıq, məzarı oldu artıq valideyninizin. Nə demək istərdiniz? 25-i, fevralın 25-i keçən gecəsi mən getdim posta. Bu aidsə 10 yarısıydı, əlaqə oldu. Aidsə baş verdim. Mən gecə saat 3-də gəldim evə ki, mənim valideynlərim evdə yoxdur, çıxıbdılar. Sonra onlarla əlaqəm olmadı. Sizin bu kanallara təşəkkür edirəm ki, sizin üçün belə kanallar var ki, hamının qaydına qalırsınız. Ümumiyyətlə, Nazim bəy, sizə nə vaxt məlumat verdilər ki, valideynlərinizin kimliyi məlumat? Aydınlaşan kimi məlumat verildi. Verildi ki, bəs sizin valideynlər tapılıbdır və vəziyyət belədir. Mən də getdim, mən yerə dedi, yerə getdik. Sənədlərin hamısına baxdırıb ki, hamısı eyni qanun qaydasında. Siz də hər iki valideyni itirmiş şəxslərin istəyiniz bir atanızın, ananızın həm adı soyadlarını deyərdiniz. Əliyev Ağali, Əliyev Süraya. Atamla anamdır. Onlar Xocalı hadisəsində şəhid olmuşdur. Sonuncu dəfə bəs atanızdan harada vidalaşdınız? Vidalaşdım, gecə saat 4 olardı. Mən gecə posta getdim. Getdim posta. Posta gedəndə mən saat bu hadisə baş verdi. Gecə saat 3-də qayıtdım evə. Gecə atışa-atışa qayıtıb geri gəldi ki, bizim atam anam evdən çıxıbdılar. Ondan sonra mənim əlaqam olmadı. Çox sağ olun, Nazim bəy. Allah rəhmət eləsin. Xocalı şəhidlər xiyabanında 7 nəfərin, qalığı aşkarlı olunan 7 nəfərin artıq torpağı tapşırma, dəfn olma mərasimi yekunlaşıb. Nazim bəy ilə yanaşı digər 6 ailə də öz belə deyim, qalıqlarını, yəni məzarlarını, valideynlərinin, eyni zamanda qohumlarının, qardaşlarının məzarını torpağa tapşırıb. Bizdən bu qədər Səbinə, söz sizdə. Təşəkkür edirik Vüsal sizə. Bir daha dəyərli izləyicilərimizə xatırladaq ki, Xocalıda qalıqları aşkarlanan soyqırım qurbanları artıq torpağa tapşırılıb və hazırda əməkdaşımız Vüsal Lalayev da bizə bununla bağlı ən son məlumatları ilə hadisə yerindən çatdırdı. Biz isə buraxılışımıza davam edirik. Ermənilərin azərbaycanlılara qarşı etnik nifrətini vətən müharibəsində mülki əhaliyə qarşı edilən hücumlarda da gördük. Yenidən erməni revanşizminin başqaldırmaması bu ölkənin rəhbərliyi ilə yanaşı beynəlxalq ictimaiyyətdən də əhəmiyyətli dərəcədə asılıdır. Bu barədə 31 mart Azərbaycanlıların soyqırımı günü ilə bağlı rəsmi Bakının yaydığı bəyanatda qeyd olunur. Xarici İşlər Nazirliyi 31 mart Azərbaycanlıların soyqırımı günü ilə bağlı bəyanat yayıb, bildirilir ki, 31 mart Azərbaycanlıların soyqırımı günü radikal erməni qruplaşmalarının irqi ayrı-seçkiliyi və dözümsüzlüyün qurbanı olan sistematik etnik təmizləmə və soyqırımına məruz qalan günahsız həmvətənlərimizin xatirəsini yad edildiyi gündür. Tarix bu Azərbaycanlıların doğma torpaqlarından etnik təmizlənməsini həyata keçirməsi istiqamətində mövcud bütün üsullardan istifadə edən radikal ermənilər 1918-ci ilin mart-aprel aylarında həmvətənlərimizə qarşı amansız qırğınlar törədiblər.
Bakı, Şamaxı, Quba, Qarabağ, Zəngəzur, Naxçıvan, Lənkəran, habelə digər bölgələrdə yaşayan 10 minlərlə azərbaycanlı xüsusi amansızlıqla qətlə yetirilib. Bir çox yaşayış məntəqələri dini mədəni abidələr dağıdılıb. Kütləvi qırğınlar nəticəsində təkcə Qubada xüsusi qəddarlıqla 16 mindən artıq insan qətlə yetirilib. 167 kənd məhv edilib. Ermənistanda yaşayan azərbaycanlıların kütləvi deportasiyası bu ölkənin Azərbaycana qarşı hərbi təcavüzü və işğalı dövründə törədilən etnik təmizləmə və soyqırma cinayətləri 44 günü vətən müharibəsində hərbi əməliyyatların getdiyi ərazilərdən kənarda yaşayan mülki əhaliyə qarşı müharibə cinayətləri azərbaycanlılara qarşı sistematik etnik nifrət və dözümsüzlük siyasətinin hələ də davam etdirildiyini göstərdi. Tarixdən dərs çıxarılması, bu kimi qanlı hadisələr bir daha baş verməsinin qarşısının alınması, cinayətkarların cəzasızlığına son qoyulması hazırki post-münaqişə dövründə bölgədə sülh üçün yaranmış imkanların dəyərləndirilməsi baxımından olduqca əhəmiyyətlidir. Bu istiqamətdə Ermənistanda yenidən revanşizmin baş qaldırılmasına yol verilməməsi bu ölkənin rəhbərliyi ilə yanaşı beynəlxalq ictimaiyyətdən əhəmiyyətli dərəcədə asılıdır. 31 mart azərbaycanlıların soyqırımı günündə etnik nifrət və soyqırımına məruz qalan günahsız azərbaycanlıların əziz xatirəsini dərin hüzün və etiranla yad edirik deyə bəyanatda qeyd olunub. Son 200 ildə Azərbaycan tarixində bir çox şanlı səhifələrlə yanaşı faciələr və soyqırımları müsibətlərlə dolu səhifələr də yazılıb. Bu dəhşətli hadisələrdən biri də 1918-ci ilin mart-aprel aylarında başlayıb. Əsrdən çox zamanın keçməsinə baxmayaraq, xalqımız bu amansızlıqları unutmur, unutmayacaq da. Tarixçilərin sözlərinə görə həmin dəhşətli qırğınlar zamanı Kür çayı qan rəngində axırdı. Bu qəbir Ömər Paşa'nın. 1918-ci il mart-aprel qırğınları zamanı Bolşevik Daşnak birləşmələri tərəfindən o vaxtki Cavad qəzası, indiki Salyan Neftçala rayonları ərazisində də dəhşətli qətillər törədilib. Bu döyüşlərdə türklər, türk qardaşlarımız bizə köməyə gəldilər. Ömər Paşa onların içərisində olub. Ömər Paşa hətta bu döyüşlərdə şəhid olub və bugün biz bir türk əskəri, naməlum türk əskəri və Ömər Paşanın məzarı önündəyik. Təxminən 18 kənd həmin dövrdə silahlı erməni daşnakları və onlarla birlikdə gələn Rus bolşevik qüvvələri tərəfindən qətlə yetirilmişdir. Donanma komandanı Zaleskinin verdiyi hesabatda göstərilir ki, biz erməni, silahlı erməniləri tabi eləyə bilmirdik. Onlar gecələr gəmilərdə yatırdılar, gecələyirdilər, gündüzlər isə qarətsizliklə və qətil qarətlərlə məşğul olurdular. 18 kənddən edilən qarətlər, insanların zinət əşyaları, qiymətli əşyalar, pul, qızıl pullar, sonra ev heyvanları deməli götürülüb aparılırdı və ermənilər bunu gəmiyə yükləyib demək özlərini aparmağa cəhd edirdilər. O vaxtdan qalmış yaşlı nəslin nümayəndələri artıq indi dünyalarını dəyişiblər, amma onların xatirələri, danışıqları yaşlı nəslin hafizəsində qalıb, ötürülüb, gəlib bizim nəslə gəlib çatıb. Söylənilir ki, təxminən bir həftə Kür çayı qan rəngində axırdı. İnsanları öldürüb Kür çayına atırdılar. Salyan qəzasına da onlar Xəzər dənizindən Demosfor paroxodu ilə gəliblər. Hansı yerdə evlər görüblərsə sahilə yan alıb, olan olmaz özünə məxsus, erməni xislətinə məxsus işgəncə növləri var. Onları ora tətbiq ediblər. İndi yaşlılar deyirlər, bir samvarı dalına bağlayıblar, körpə uşaqları qundaqla öldürüblər. Mən bunların fəsadlarını yaşlı nəsillərdə görmüşəm də. Türk əskərləri orada öz qardaşlığını nümayiş etdiriblər və orada heyd olanlar olublar. Erməni daşnaqları Xəzər dənizində Kür sahilinə daxil olublar. Üzü Neftçaladan Səgənə sarı Kür sahili bütün əhalini qırıblar və babam da həmin Ərəfədə Quran oxuyarkən qətlə yetirilmişdir və həmin yerdə dəfn olunmuşdur. Türk paşaların köməyə gəliblər. Onları necə deyirlər, Qardaşbəli kəndinə həmin o babamın dəfn olduğu yerdən üzüdala, yəni müqavimət onların necə deyirlər, hə, silah gücünə, top gücünə gəmiləri atəşə tuturlar və geri qaytarıblar.
Qeyd edək ki, Kürqırağı ərazilərdə baş verən qanlı qırğınlarda 2000-dən çox dinç sakin qətli yetirilib. Türk ordusunun 14 əskəri və general Ömər Paşa şəhid olub. Onların xatirəsi uzun illərdir ki, ehtiramla yad edilir. Ermənistanın baş naziri Nikol Paşinyan anklavlardan danışıb. Paşinyan ölkəsinin ərazisində yerləşən Azərbaycana məxsus kəndlərə iddia etmədiyini bildirib. Ermənistanın baş naziri Nikol Paşinyan ölkəsinin ərazisində yerləşən Azərbaycana məxsus anklav və eksklavlarına iddia etmədiyini bildirib. Bu barədə hökumət başçısı Artaşat şəhərində partiyadaşları ilə görüşündə danışıb. Biz heç vaxt bu kəndlərə iddia etməmişik. Siyasi mövqeyimiz isə belədir. Biz ölkəmizin beynəlxalq səviyyədə tanınmış sərhədlərindən kənar ərazilərə, o cümlədən Azərbaycanın bəhs etdiyi bu kəndlərə iddia etmirik deyə erməni baş nazir vurğulayıb. Türkiyədə bələdiyyə seçkiləri başlayıb. Seçkilərdə 30 böyük şəhərin bələdiyyə sədri seçiləcək. Türkiyə Mərkəzi Seçki Komissiyasının məlumatına görə səs vermədə 61,4 milyon seçici iştirak edəcək. Türkiyədə bələdiyyə seçkiləri keçirilir. 30 böyük şəhərin bələdiyyə sədrlərinin seçiləcəyi seçkilərdə səs vermə başlayıb. Səs vermədə 61,4 milyon seçicinin iştirakı nəzərdə tutulub. Seçki günü ölkədə siyasi təşviqat və spirtli içkilərin satışı qadağan edilib. Səs vermə zamanı əyləncə məkanları bağlanıb. Seçki məntəqələrində bültenlərin doldurulması üçün kabinələrə foto və video çəkiliş qabiliyyətinə malik telefonların gətirilməsi qadağan edilib. Seçkilərin ilk nəticələrinin axşam saatlarında məlum olacağı gözlənilir. Mərkəzi Seçki Komissiyası qərarına əsasən seçkilərin nəticələri ləğv olunarsa proses iyunun 2-sində yenidən keçiriləcək. Və sonda sosial şəbəkələrdə dələduzluğun yeni forması çıxıb. Belə ki, dini geyim adı altında profil yaradılır, müştərilərdən sifarişlər qəbul olunur. Hətta ölçülərə qədər məlumatlar dəqiqləşdirilir. Lakin vay o günə ki, pulu təqdim edilən hesaba köçürürsən. Sıradakı materialda bu cür əməllərin qurbanı olan şəxs danışıb. İzləyək. Mən bir hatandan sonra 2 həftə onu gözlədim. Qalan pulu da mən atdım o pulu da, sonra mesajlar çatmadı ona. Zəng eləyəndə də gördüm artıq nömrəyə zəng çatmır. Dələduzluq əməllərinin sayı durmadan artır. Bu cür cinayətləri törədənlər əsasən insanların etibarından, inamından sui-istifadə edirlər. Onların qanunsuz əməllərindən əziyyət çəkənlərdən biri də süjetimizin qəhrəmanıdır. Sosial şəbəkələrin birində mən bir dini geyim satan səhifə gördüm. Orada paltardan xoşum gəldi və paltarı sifariş etmək istədim. Kartına beh attım. Hər tərəfli yəni maraqlandı. İstər ölçüsü olsun, boyum ölçüsü, hər bir şeylə maraqlandı. Ona görə şübhələnmədim heç nədən. Mən beh atandan sonra 2 həftə onu gözlədim. 2 həftədən sonra mənə yazdı ki, paltarın gəlib. Paltarı götürməyə gedirəm, qalan pulu da mən atdım o pulu da. Sonra mesajlar çatmadı ona. 1-2 saat keçəndən sonra özü mənə yazdı. Təcili surətdə rayona çıxdıqlarını dedi. Ona görə də qaydanda paltarı mənə göndərməyini dedi. Mən razı olmadım. Dedim ki, pulumu qaytar. Mən bu sözü deyəndə uca başladı məni təhqir eləməyə. Mən ona dedim ki, mən səni polisə verəcəm. Dedi ki, hara verirsən ver, mənə heç kim heç nə eləyə bilməyəcək. Sən nə paltar görməyəcəksən, nə pul görməyəcəksən. Zərər çəkənin hüquq mühafizə orqanlarına müraciətindən sonra tədbirlər görülüb. Dələduzluğu törədən şəxs saxlanılaraq məsuliyyətə cəlb olunub. Hələlik sizə çatdıracaqlarımız bunlar idi. Sizsə gördüyünüz və sizi narahat edən məsələlərlə bağlı qaynar xəttimizə müraciət etməyi unutmayın. Daim yenilənən xəbərlərimizi isə sosial şəbəkə hesablarımızdan da izləyə bilərsiniz. Həmçinin ekranda gördüyünüz frekansları yığmaqla Azerspace P2 vasitəsilə bizi həm Avropa, həm də Asiyada izləmək mümkündür. Eyni zamanda kabel yayımında Aztelekom, Baktelekomda 10-cu, Citynetdə 18-ci, Connectivdə 2-ci, KTV-də analog yayımında 12-ci, rəqəmsal yayımda isə 22-ci kanalda, Ailə TV-də isə IP yayımında 8, rəqəmsal yayımında 17-ci, analog yayımda isə 31-ci kanalda bizə baxa bilərsiniz. Baku TV, ATV Plus-da da yayımlanır. Axtarış verməklə kanalımızı tapıb izləməyə davam edin. Diqqətinizə görə təşəkkür edirik. Növbəti xəbər buraxılışında təkrarən görüşərik.